Bəzi qardaşlar elə olur ki, ikinci zövcə alırlar. Birinci zövcə isə demək olar ki, baxmırlar. Yəni, ancaq ikinci zövcənin haqlarını ödəyirlər. Ən çox ikinci zövcəyə fikir verirlər. Belə zövcə, belə qardaşlar sizin məsələdirsə, nə olardı? Qardaşlara mən tövsiyə edərdim ki, kimlər ikinci zövcə alıblar və yaxud da ikinci zövcə almaq istəyirlər. Burada iki şey var. Biri alana kimi, biri də alandan sonra. Kimlər almaq istəyir, tövsiyə edərdim ki, nəfslərini hesaba çəksinlər ki, öncə birincinin haqqını verirmi? Çünki Allah Teala Quran-ı Kerimdə Nisa surəsində buyurur: "Fənkihu mə təbə ləkum minən nisə məsnə və sülasə və rubə. Fəin xiftum əllə tə'dilu fəvahidətən əv mə mələkət əymanukum." Qadınlardan xoşunuza gələn, möminətlərdən xoşunuza gələnlərlə, ikisi ilə, üçü ilə, dördü ilə evlənin. Əgər ədalətsizlikdən qorxarsınızsa, onda biri ilə kifayətlənin. Ona görə sən bugün əgər bir zövcən varsa, bax ki ilə ki, sən bir zövcən, olan zövcənin haqqını verirsən mənə. Ədalət haqqı əda eləməkdədir, möhtərəm qardaşlar. Ədalət nədədir? Haqqı əda etməkdə. Yəni, zövcə kişinin qadının üzərinə olan haqlar var, qadının kişinin üzərinə olan haqlar var. Sən bax ki, ən azından sənin üzərində olan qadının haqlarını əda edirsən mi, etmirsən mi? Sən əgər doğru şəkildə əda edirsənsə, sən ədalətlisən. Bu varsa və sonra ikinci evliliyə ehtiyac duyursansa, ehtiyacın varsa, müəyyən səbəblərə görə, çünki evlənməkdə əsas məqsəd şəhvət deyil. Umar ibn Xattab radiyallahu anhu deyir ki, əgər şəhvətə qalsaydı ki, vallahi mən evlənməzdim. Lakin Allaha ibadət edən övladların olmasına səbəb olmağım üçün evlənirəmdir. Tək şəhvət deyil, lakin şəhvət də evlənməyin səbəblərindən biridir. Eyni zamanda ədalətli olmağından əmin olmalısan ki, sən zülm eləməyəcəksən. İkinciyi gətirdikdən sonra birinciyi ikinci rəqəmə salmayacaqsan, ədalətli olacaqsan. Allah Peyğəmbər s.ə.v. buyurur: "İstavusu bin nisə-i xayra." Buxarədə, Müslimdə gələn hədisdə qadınlarla gözəl davranın, yəni onların haqlarını verin, ədalətli olun. Və Rasulullah sallallahu əleyhi və səlləm başqa bir hədisdə buyurur ki, kimin iki zövcəsi olarsa və onların arasında ədalətsizlik edərsə, birinə daha çox meyl edib, birinin daha çox haqqını əda edib, o birisinin haqqını zay edərsə, qiyamət günü məhşər meydanında axsaya-axsaya gələr. Hər kəs onun ədalətsiz olduğunu bilər ki, bu adam ədalətsiz bir insan idi. Və qiyamət günü mömin üçün ən kədərli hal nədir bilirsinizmi? Yəni, etdiyi əməlin cəzası zahirində olar. Kibirlilər ayaq altında qalacaq, hər kəs onun başından basacaq. Ədalətsiz insanlar ayağı axsayaraq gələcək. Ehtiyacı olmadan insanlara əl açan insanın üzündə ət olmayacaq, sümüklə gələcək. Və bunlar tanınacaqlar. Və bu rüsvayçılıq da ahirət günü, qardaşlar. Ona görə ahirətini xilas eləməyə, xilas etməyindən əmin olan insan bu şeyə qədəm qoya bilər. İkinci evlilik üçün. Və birincisinə verdiyi qədər ikincisinin də haqqı olduğunu, haqqını verməlidir. Və ayırmadan. Eyni səviyyədə. Və adətən bu məsələlərdə ən qəliz məsələ nədir? Bir insan ikinci ilə evləndikdən sonra, birincisindən bəhanələr axtarmağa başlayır ki, ya haqqından tənəzzül eləsin, ya da onu boşanmağa vadar eləsin. Əsl müsəlman zövcəsində bəhanə axtarmır. Əslində onun yanında hazır qazılmış qəbir olmalıdır ki, zövcəsindən gördüyü kiçik xataları orada dəfn eləsin. Budur. İman insana, qardaşlar, lazım, insan öz imanını lazım olan yerdə xərcləməlidir. Eyni malın pulun kimi. Sən dükana girəndə pulun hamısını satıcının qabağına töküb çıxıb getmirsən. Orada ehtiyacın olan şey alıb və miqdarında. Tutaq ki, sən bir gündə
bir çörək yersən. Sən gedib iki meşək çörək alıb gətirib evə tökmürsən. Çünki deyirsən ki, bu olmaz da bu. Bir çörək alıb gətirib yersən və öz miqdarında və lazım olan şeyi xərcləyirsən. İman da belədir. Ədalətsizlik vaxtı, ədalətsiz bürəndisə, ədalətsizlik olmaq ehtimalı oldusa, oradasa iman lazımdır ki, ədalətli olasan. Günahla qarşılaşdın mı, oradasa iman lazımdır ki, o imanın günahla sənin aranda pərdə ola. İmanın xərcləndiyi yerlər var. Bu şeyləri nəzərə alın. Hər kəs özünü yaxşı tanıyır və nəfsə uymayın. Evlənməzdən qabaq məsləhətlər eləyin təcrübə və elm əhli ilə və ondan sonra Allahın izniylə qədəm atın. Allahu aləm.